İzləyicilərimiz, Xırdalan şəhərində Heydər Əliyev parkının tam yanında 3 sotda belə gözəl bir 2 mərtəbəli mənzilimiz çıxıb satışa. Görürsüz, həyət hissəsi çox geniş, möhtəşəm bir həyəti var. 2 maşın, 3 maşınlıq həyəti var. Və evin arxasında həyəti var, yəni yolu var, genişli yeri var, xeylaq. Kupçalıdır, 4 otaqlıdır. İndi isə keçək mənzilimizin daxili hissəsinə. Evə daxil olduqda belə bir komod kimi bir yığıblar səliqəli koridor hissəsində. Solda mətbəx hissəsi yerləşir. Çox geniş, möhtəşəm bir mətbəxi var. Və sağda qonaq otağıdır. Belə geniş, böyük qonaq otağı var. Hamam sanuzel ayrı-ayrılıqdadır. Burası sanuzel hissəsidir. Və burası hamam hissəsi. Çox böyük, geniş hamamı var. İndi isə qalxaq mənzilimizin ikinci mərtəbəsinə. İndi isə ikinci mərtəbəyə qalxmışıq. İkinci mərtəbədə solda belə yataq otağı var. Koridor hissəsidir. Koridordan balkona çıxışı var. Və burada da böyük bir yataq otağı var. Çox böyükdür. Burada da yataq otağı var. Dəyərli izləyicilər, bu evimiz düz Heydər Əliyev parkının düz yaxınlığında yerləşir. Yəni bir addımlığındadır. Prospekt yolunun düz kənarında yerləşir. Mənzilimizin qiyməti 220 min manatdır. Bu mənzillə maraqlanmaq istəyənlər buyurub kanalımıza abunə ola bilərlər. Bu günə bu qədər. Var olun, sağ olun.